Bismillahirrahmanirrahim. Ağamız, Mövlamız Əmir-əl-Müminin Həzrəti Əli İslamın Kəbədə anadan olduğunu eşitmisinizmi? Bəli, bugün bütün müsəlman dünyasında, hətta qeyri-müsəlman dünyasında dünyanın diqqətini çəkən yer üzərində bir məkan var. Məkkə şəhərində Allahın evi, Məscid-ül Həram və orada olan ev Kəbə evi adlanır. Müsəlmanlar namaz qıldıqda üzünü ora tuturlar və bəzi müsəlmanlar da heyvan başı kəsəndə, başqa əməllərdə üzü qibləyə qalırlar. Milyonlarla insan hər il həcc evini ziyarət edir. Yer üzərində ən üstün ev müsəlmanların nəzərində Kəbə evi hesab olunur və Həzrəti Əli İslam Kəbə evinin içində dünya göz açmışdır. Bu barədə mötəbər dəlillər varmı? Həm əhl-i sünnə, həm də şiə qaynaqlarında, mənbələrində bu barədə məlumat gəlmişdirmi? Sual: əgər bu hadisə baş veribsə, ki baş vermişdir, görəsən bunun fəlsəfəsi, hikməti nədir? Kəbə evi yer üzərində Qur'an-ı Kərimə əsasən ilk tikilən ev hesab olunur. Allah Teala Qur'an-ı Kərimdə, Ali İmran surəsində 96-97-ci ayələrdə buyurub ki, birinci yer üzərində tikilən ev, yer kürəsində hələ həyat olmamış ilk ev Allahın evi, Kəbə evi olmuşdur. Və o, aləmlərə hidayətdir. Orada açıq-aşkar Allahın nişanələri var. İbrahim Əleyhisselamın məqamı ki, xüsusi bir məqamıdır, ayaq izi həmin o evdədir. Hər kəs ora daxil olsa, əmin-əmanlıqda olar. Ayənin məzmunu diqqətinizə çatdırdım. Kəbə evi İslamda, dinimizdə, bütün müsəlmanların nəzərində hörmətlidir. İndi bu Kəbə evində bir uşaq dünyaya gəlib. Nə ondan qabaq, nə də ondan sonra. Hətta peyğəmbərlərə, Allahın salamı olsun onlara, heç kəsə bu fəzilət nəsib olmamışdır. Bu böyük bir hadisədir. Bu hadisənin özü həm əhl-i sünnə qardaşlarımızın, həm də şiələrin kitabında gəlmişdir. Mən bir neçə alimin buyurduğunu diqqətinizə çatdırıram, sonra bir-bir mənbələrin adını çəkəcəyəm. Hakim Nişapuri, Mustadrak alə Səhihin kitabında 3-cü cild səhifə 550-də nəql edir. Qad təvatərətil əxbar ənə Fatimə binti Əsəd mütəvatir rivayətlərlə nəql olunmuşdur ki, Fatimə binti Əsəd vələdət Əmir-əl-Müminin Əli ibn Əbi Talib kərrəməllahu vəcəhə fi cəvfil Kəbə. Əmir-əl-Müminin Əli İslamı buyurur ki, Kəbənin içində, cəvfil Kəbə, Kəbənin içində dünyaya gətirmişdir. Şah Vəliyullah Dehləvi, əhl-i sünnə alimidir. İzalətül Xəfa 2-ci cild səhifə 251 bu kitabında yazır ki, Həzrəti Əli İslam Rəzəb ayının 13-də, Cümə günündə, fil ayının 30 il sonra Kəbə evində anadan olmuşdur. Sonra buyurur: "Və ləm yulad fiha ahadun sivah qablahu və la ba'dah." Ondan başqa heç kəs o evdə nə əvvəl, nə sonra anadan olmamışdır. Bu ancaq imama məxsus olan fəzilətdir. Sibt ibn Cəvzi, o cümlədən də əhl-i sünnə alimidir, Təzkirətül Xəvas kitabında öz sözləri ilə buna təkid eləyir və Şəblənci özünün Nurul Əbsar kitabında səhifə 69-da buyurur: Seyyiduna Ali ibn Əbi Talib İbn Əmmir Rəsul, Peyğəmbərin əmsi oğlu ağamız Əli ibn Əbi Talib və Seyfullahul Məslul, Allahın qılıncı olan o şəxs Vulidə bi Məkkə daxilül Beytül Həram, Məkkədə Beytül Həramın, Kəbənin içərisində dünyaya gəlmişdir. Və ləm yulad fil Beytül Həram qablahu ahadun sivah. Ondan qabaq heç kəs o evdə dünyaya gəlməmişdir. Axırıncı əhl-i sünnə alimlərindən mən sizə tanınmış Şahabəddin Seyyid Məhmud Ağlusinin bir qəsidə var. Əbdülbaqi adında bir şairin şeirinə yazmışdır. O da 2-ci xəlifə Ömərin nəvələrindəndir. Şeiri yazıb, o da onun şeirinə şərh vermişdir. Həmin o qəsidənin səhifə 15-ci səhifəsində deyir ki, Əmir-əl-Müminin Əli İslamın Kəbənin içərisində dünyaya gəlməyi əmru məşhur bir məsələdir. Və zükirə fi kutubul fəriqeyn əs-sünnəti və şiə. Hər iki sünni və şiə qaynaqlarında gəlmişdir. Sonra imamın haqqında tərif deyir. Möminlərin qibləsi olan Kəbədə imamların imamının dünyaya gəlməsi haqqında danışır. Bu cümləni istifadə edir. Möminlərin qibləsi olan Kəbədə dünyaya. Sonra belə bir cümlə deyir. Subhanə mən yədəul əşyaya fi məvadi'ihə. Pakdır o Allah ki, əşyanı layiq olan yerində qərar verir. Yəni, İmam Əlinin yeri Kəbə idi.
Paçdır, təsbihdir, subhandır. O Allah ki, İmam Əlini bilir, harda dünyaya gətirsin. Çox böyük sözdür bu. Əhl-i Sünnə alimlərin kitablarında və hansı qaynaqlarda bu gəlmişdir? Adın qeyd elədim alimlərdən əlavə 20-yə yaxın mənbə toplanmışdır. Əl-Qədir kitabında və digər mənbələrdən ki, bu günləri baxa bilərsiniz, 20-yə yaxın alim bunu nəql etmişdir. Mən onların bir neçəsinin adını inşallah sizin diqqətinizə çatdırıram. Məsudi, Murucuz Zəhəb kitabında, Sibt ibn Cavzi, Təzkirətül Xəvas kitabında, İbn Səbbağ Maliki, Əl-Fusulul Mühimmə kitabında, Nuruddin Hələbi Şafii, Əs-Sirətül Hələbiyyə, tarix kitabıdır onda. O cümlədən də Mahmud ibn Təlhə Şafii, Mətalib-ü Suul kitabında, Seyyid Muhammed Şəblənci, Nurul Əbsar kitabında, Gənci Şafii, Kifayətü Talib kitabında, Hakim Nişapuri, çox mötəbər kitabıdır, Mustadrak əl-Səhihin, Buxari və Müslimin sənədlərinə uyğun olan hədisləri toplayıb. O hədis ki, Buxari və Müslimdir, ən mötəbər kitabda Əhl-i Sünnə qardaşlarımızdan o hədisləri ki, gətirməyiblər, o hədisləri toplayıb. Yəni, bu kitabda olan hədislər Buxari və Müslimin səviyyəsindədir. Mustadrak əl-Səhihin kitabında, Şah Vəliyullah Dehləvi, İzalətül Xəfa kitabında, Nuruddin Səmhudi Şafii, Cəvahirül Əqdin kitabında, Şəhabəddin Seyyid Məhmud Ağlusi ki, bayaq adını qeyd etdim, Əbdülbaqinin qəsidəsində yazdığı şərhində səhifə 15-də. Adətən hədislərdən danışanda deyirlər ki, bu sahabələrdən nəql olunmuş, yoxsa tabiindən? Bəli, bu hətta sahabələrdən nəql olunmuşdur. Cabir ibn Abdullah Ənsaridən, Abbas ibn Abdülmüttəlibdən nəql olunmuşdur. Müxtəlif yollarla. Aya bu mütəvatirdir? Bəli. Hətta Əhl-i Sünnə alimləri var ki, buna təsrih ediblər, buna diqqət çəkiblər ki, bu hədislər imamın Kəbədə dünyaya gələn mütəvatirdir. Yəni, bunu bir nəfər yox, iki nəfər yox deməyib, hədisin arasında o qədər bunu nəql edənlər var ki, daha bu bir yox, mütəvatir həddə çatıb. Bizə bir xəbəri verənlər, bir nəfər verər ehtimal, iki nəfər ehtimal. İnsanların sayı artdıqca bizdə şək şübhə qalmır ki, bu hadisə baş vermişdir. Buna mütəvatir hədis deyilir. Əhl-i Sünnə alimlərindən hətta bunu deyiblər ki, bu fəzilət ancaq imama məxsusdur. İmamdan qabaq və sonra bunda heç kəs anadan olmamışdır Kəbədə. İbn Səbbağ Maliki, o cümlədən Nu'min Şəblənci və o cümlədən də Nuruddin Səmhudi Şafii və digərləri buyurublar ki, bu fəzilət ancaq imama aiddir. Ondan qabaq və sonra heç kəs Kəbədə dünyaya göz açmamışdır. Və bu barədə hətta kitablarda yazıblar. Xətib Bağdadi Əhl-i Sünnə alimidir. Özünün tarix kitabında 7-ci cild səhifə 419-da nəql edir ki, İmam Əmir Əl-Möminin əleyhissalamın anadan olmağına bağlı xüsusi Kəbədə bir kitab yazılmışdır və kitabın da müəllifi Qazi Əbül-Buxtari Vəhəb İbni Vəhəbdir. Hicri qəməri ilə 200-cü ildə dünyasını dəyişmişdir. O cümlədən də müasir Azərbaycandan Naxçıvanın Ordubad şəhərindən əslən olan bir alim var, adı Şeyx Mirzə Muhammed Əli Ordubadidir. Bəli, Azərbaycanın Naxçıvan bölgəsi olan Ordubad şəhərindən Muhammed Əli Ordubadi adında bir tanınmış Nəcəf alimi bu barədə kitab yazmışdır. Kitabın da adı Əliyun Vəlidul Kəbə. Allahın rəhməti olsun o alimlərə. Əhl-i Sünnə qardaşlarımızdan əlavə olaraq da Əhl-i Beyt alimləri də bu barədə öz kitablarında yazıblar. Heç bir şək şübhə olmadan Əmir Əl-Möminin Həzrət Əl-İslamın Kəbə evində dünyaya gəlməyini vurğulayıblar. Bunların arasında Şeyx Mufidi Əl-İrşad kitabında, o cümlədən də Şərif Rəzinin Xəsaüsül Əimmə kitabına müraciət edə bilərsiniz. Amma hadisə necə baş verib? Hadisənin xırdalıqlarında ola bilər, fərqli olsun. Amma bu hadisənin baş verməsi mütləq, dəqiq, sübut olmuş faktlarla əsaslandırılıb. Hadisə Kəbə evinin kənarında İmamın anası Kəbə evini ziyarət edirdi. Hamilə olduğu haldaydı. Uşaqdan 9 ay keçirdi hamiləli müddətindən. Bu zaman ana özündə, üzr istəyirəm, ağrılar hiss elədi və Allaha dua elədi. Ətrafdan qalanlar da görürdülər, o xanım Kəbə evini ziyarət edir. Bir anda Kəbə evinin qapısı yox, divara aralandı və imamın anası Kəbə evinin içinə daxil oldu. Və Kəbə evinin divarı təzdən birləşdi. Xurafat danışmıram. Bu, bizim İslam kitablarına gəlmişdir. Dediyim kimi, Əhl-i Sünnə və Şiə qardaşlarımız bunu qeyd ediblər və ondan sonra imamın anası 3 ya 4 gün Kəbə evində qalır. Sonra anası özü bu hadisəni belə xatırlayır. Kəbə evindən çıxmaq istəyəndə qeybdən bir hatif səs eşitdim. Mənə dedi, ya Fatimə, ey Fatimə, səmmihi Aliyyən,
o uşağın adını da Əli qoy. Həm Allahın evində dünyaya gəlib. Adını kim qoymalıdır? Allah Taala qoymalıdır. Adı nədir? Əlidir. Nə deməkdir? Fəhuvə Əliyyun, o Əlidir. Vallahu l-Əliyyul Ə'la yəqul. Uca olan, Əliyyül Ə'la olan Allah Taala buyurur. İnni şəqaqtu isməhu min ismi. Onun adını öz adımdan ayırdım. Əli adı həm də Allah Taala'nın mübarək adlarından biridir. Öz adından olan Əli, uca adını imama vermişdir. Sonra hədisin ardı var, xanım danışır. Sonra Allah Taala belə buyurdu. Qeybdən səsin ardı belə gəldi. Yuəzzinu fawqa zahra beyti. Mənim evimin damında o azan deyəcək. Bildiyiniz kimi bu hadisə baş verir. İmam orada olan bütləri salır və Kəbə evinin üstündə azan verir. Və yuqaddisuni, məni müqəddəs paşlayacaq. Və yuməccidunu, mənə təmcid deyəcək. Fatuba limən əhabbəhu, xoş o adamın anla ki, onu sevə. Və ata'ahu, ona itaət edə. Və vaylun limən əbəğəzahu və əsahu, vay olsun o adamın halına ki, ona qarşı düşmənçilik eləyə, kim bəsləyə və ona qarşı çıxaq, üsyan eləyə. Fatimə binti Əsəd salamullah deyir ki, uşaq qucağında çıxdı, cəmaata xəbər çatdı, qarşıladılar xanımı və xanım uşağı birinci İmam Əli əleyhissalamın özünü Peyğəmbərin qucağına verir. Peyğəmbər mübarək dodaqlarından imamın dodaqlarına tutur, öz dilini imamın ağzına qoyur. Ondan sonra azan və iqamə sağ qulağına, sol qulağına deyir. Sonra atası Əbu Talib cəmaatın hamısını çağırır, qurban kəsir, vəlimə verir. Uşaq dünyaya gələndə yaxşı olar qurban kəsilsin və maraqlı budur. Əbu Talib belə buyurur. Gedin Kəbə evini, bu uşağın anadan olduğu evi dövrə vurun, təvaf eləyin, sonra gəlin bu qurbandan istifadə edin və evə daxil olanda da salam verəndə Əli əleyhissalama salam verin. Çox maraqlı hadisədir. İmam Əli əleyhissalamın Kəbədə dünyaya gəlməsi ilə bağlı məsələ o qədər fəzilətli hesab olunur ki, Həzrət Əleyhissalamın özü də bu hadisədən danışmış və bunu özü üçün fəzilət hesab etmişdir. Ömrünün son anlarında Səsət ibn Suhan adında onun səhabəsi imamın hüzurunda ondan sual soruşur. Sən üstünsən yoxsa İsa əleyhissalam? Tələsməyin. Kimlərəsə bu ağır gələ bilər. Necə yəni? Həzrət Əli İsa peyğəmbərdən də üstündür. Bəli, bizim buna dəlillərimiz var. Bundan qabaq danışmışıq. İndi burada mövzumuz bunun barəsindədir. İmam buyurur. Bu sualın cavabında İsa peyğəmbərin anası Beytül Müqəddəsdə, bizim birinci qibləmiz Qüdsdə, Allahın evində onu dünyaya gətirdiyi zaman nida gəldi ki, Məryəm salamüleyha buradan çıx. Bura ibadət yeridir. Bura uşaq doğum evi deyil. Amma mənim anam Fatimə binti Əsəd hamiləlik vaxtı, doğuş vaxtı çatdığı Allahın hərəmində idi. Kəbə evinin divarı aralandı və ora daxil oldu. Mən orada dünyaya gəldim. Kəbə evinin divarı aralandı. Mən orada dünyaya gəldim. Heç kəs nə məndən qabaq, nə də məndən sonra bu fəzilətə sahib deyil. Bunu Seyyid Kazım Qəzvini İmam Əleyhissalam haqqında yazdığı kitabda qeyd etmişdir. Burada hətta alimlər diqqəti buna çəkiblər. Görəsən, nə üçün imam anası ora daxil olanda qapı açılmayıb, divar aralanmışdır? Bu barədə düşünmək olarmı? Düşünmüsünüzmü? Bəli. Bu ona görə oldu ki, bu möcüzə olsun. Qapının açılmasına kimsə bəhanə gətirə bilərdi. Amma divarın parçalanması, aralanması və ora daxil olması, oradan divarın təzədən birləşməsi, yenə də xanım oradan çıxması bu möcüzədir. İnsanlar bu möcüzəni görsünlər. Və bu günlərdə kitablarda bu möcüzə qeyd olunmuşdur. Sonralar heç kəs bunu daha inkar edə bilməsin. Maraqlı budur. İndi də araşdıra bilərsiniz. Həccə gedənlərdən soruşa bilərsiniz. Videolara baxa bilərsiniz. Bu günləri Kəbə evinin həmin o divarı, ki, müstəcar divarı deyirlər küncündə, nə qədər oranı təmir etsələr də, Kəbə evi dəfələrlə dağılıb, Kəbə evini təmir ediblər, amma həmin yerdə amin parçalanma, çatlar yenə də qalmaqdadır. Bu ilahi bir möcüzədir, xurafat deyil. Baxa bilərsiniz. Və maraqlı budur ki, həmin o yeri gümüş dəmirlə də örtsələr, yenə də o özün göstərməkdədir. Və orada olanlar da ora çatanda İmam Əli əleyhissalamı Kəbə evində mövludu olan insanı yad edirlər. Sual oluna bilər. Görəsən Allah Taala İmam Əli əleyhissalamın nə üçün Kəbə evində dünyaya gəlməyinə şərait yaratdı? Nə üçün Allah Taala İsa peyğəmbər əleyhissalama icazə vermədi? Halbuki Beytül Müqəddəs Kəbə qədər fəzilətli deyil. Kəbə Qüdsdən, Beytül Müqəddəsdən üstündür. Orada peyğəmbərin dünyaya gəlməyinə icazə vermədi İsa əleyhissalamın. Amma İmam əleyhissalama nəinki icazə verdi, onun üçün divarı yardı. Bununla bağlı
Əhl-i Sünnə alimləri və Şiə alimləri müxtəlif fikirlər söyləyiblər. Onların hamısını burada deməyə vaxtımız yoxdur. Mən birini Şəhabəddin Avlusi, onun dediyim kimi Əbdülbaqinin qəsidəsinə yazdığı şərhində izahını diqqətinizə çatdırmaq istəyirəm. Onun buyurduğuna əsasən Allah Teala Həzrət İslamı Kəbə evində dünyaya gətirməklə onun məqamını ucaltmaq istəyirdi. Onun fəzilətini artırmaq istəyirdi və özü də sonra bu cümləni deyir. Paçdır o Allah ki, bilir nəyi, hansı əşyanı harada qərar vermək lazımdır. O bilir ki, İmam Əlini dünyaya gələndə harada dünyaya gətirmək lazımdır. Və sonra özü buyurur ki, İmam Əli də onun əvəzini verdi. Allah yolunda vuruşdu, zəhmət çəkdi, Kəbə evinin azadlığında, bütlərin oradan salınmasında iştirak elədi, zəhməti oldu. Bəzi hədislərdə gəlmişdir ki, Kəbə Allah Teala'ya bütlərdən şikayət elədi ki, Pərvərdigara, nə zaman bizim ətrafım, evinin ətrafı, mənim ətrafım bütlərdən təmizlənəcək? Allah Teala ona vədə verdi ki, bu müqəddəs məkan paçlanacaq. Və bu bütlərin paçlanması Əhl-i Sünnə qardaşlarımızın da şiələrin tarixinə əsasən Peyğəmbər çomağı ilə, əsası ilə bütləri sındırdı, amma qalanların isə İmam Əli əleyhissalam Peyğəmbərin mübarək çiyninə çıxaraq oradan bütləri yerə saldı. Bu iş, fəzilət İmam Əliyə şamil oldu. O cümlədən də hər gün qiblədə namazı qibləyə qılırıq və alimlər buyurur ki, Kəbə tövhid evidir, Allahın evidir. Allah Teala başa salmaq istəyir ki, heç də imamət, rəhbərlik, vilayət tövhiddən ayrı deyil. Tövhid rəhbəri, bugün tövhid əhlinin rəhbəri, həqiqi tək Allahçıların rəhbəri, gündə namazınızı üzü qibləyə tutduğunuz qiblədə, Kəbə evində anada olan Əmir əl-Möminin əleyhissalam və onun övladlarıdır. Bəzi Əhl-i Sünnə qardaşlarımızın kitablarında bəzi şübhələr deyilmişdir. Onlardan biri də bundan ibarətdir ki, imamdan əlavə də Həkim İbn Həzam adında bir nəfər də Kəbə evinə dünyaya gəlmişdir. Bəs buna cavabımız nədir? 1. Əhl-i Sünnə alimlərinin mötəbər icmasına ziddir. Çünki Əhl-i Sünnə alimlərinin mötəbər alimləri mütəvatir, bir yox, iki yox, çoxlu hədislər nəql ediblər ki, İmam Əli orada dünyaya gəlib, ondan qabaq və ondan sonra heç kəs orada dünyaya gəlməmişdir. Bir həkim adlanan bir adamın orada dünyaya gəlişini nəql edən hədislər mütəvatir hədislərin qabağında dura bilməz. 20-30 nəfərin danışdığı hara, 1-2 nəfərin danışdığı hara. 2. Bu hədislər ki var, deyir ki, həkim adlanan biri orada dünyaya gəlmişdir, sənədləri mürsəldir, zəifdir, rəvayəti nəql edənlər də Əhl-i Beytin düşmənləridir. Çox maraqlı budur ki, həkimin özü də heç bunu etiraf etməmişdir. Həkim özü, əgər orada dünyaya gəlsəydi, bunu deyərdi. İmam Əli necə etiraf edirdi? O qədər böyük fəzilətdir ki, bunu Əhl-i Sünnə alimləri tərifləyiblər. Bir insan Kəbə evinə dünyaya gəlsəydi, nə zamansa özü üçün fəzilət deyib bunu deyərdi. Baxmayaraq, buna baxmayaraq, bunun özü səhabə olmağına baxmayaraq, heç bir dəfə də deməmişdir ki, mən Kəbə evində dünyaya gəlmişəm. Həkim bunu deməmişdir. Nə əcəb, insan Kəbədə dünyaya gələr, amma orada burada bir dəfə deməyək ki, mən üçün fəxrdir, fəxarətdir, fəzilətdir ki, mən Kəbə evində dünyaya gəlmişəm. O cümlədən də baxırıq, bu hədislər təsadüf eləyir Bəni Üməyyənin və Ali Zübeyrin Əhl-i Beytlə düşmənçilik edənlərin hakimiyyəti dövrünə. İmam Əli əleyhissalamın fəzilətlərini sol altına aparsınlar deyə, ya da fəzilətlərdən şərik qərar versinlər deyə, digərlərində bu fəzilət var, bu hədisləri uydurmuşlar. Və son, çox maraqlıdır. Bunu nəql edən 2 nəfər əsas ravilər ki var, Zübeyir ibn Buqqar və Müsəb adında biridir. Müsəb özü ki, hadisəni nəql edir, o orada dünyaya gəlmişdir. Özü bu hadisədən illərlə sonra dünyaya gəlmişdir. Özü sonra dünyaya gəlibsə, necə özündən neçə il qabaq olan hadisəni danışa bilər? Və o cümlədən də Zübeyir ibn Buqqar haqqında deyiblər ki, o münkurul hədisdir. İbn Həcər özü nəql edib Siyar-ı Ə'lamun Nübələdə Təhzib-ü Təhzib kitabındakı onun hədisi inkar olunur və o cümlədən də Buxari də nəql eləmişdir ki, onun hədisi yazılmaz, inkar olunur və Nəsai demişdir, mətrukul hədisdir, onun hədisi tərk olunmalıdır. Yahya ibn Mu'in onu etibarlı hesab etməmişdir. İbn Həbban, Əbu Hatem Razi və digərləri də onu zəif hesab ediblər. Mənbə Tarix-i Kəbir 6-cı cild səhifə 29, Təhzib-ü Təhzib 6-cı cild səhifə 251. Başqa bir şübhə. Vəhabilər, sələflər İmam Əli əleyhissalamın Kəbə evində dünyaya gəldiyini, Allahın evində, qibləmizdə dünyaya gəldiyini inkar etməkdən ötürü görün hansı şübhələri ortaya atıblar. Mən məcburam o şübhələri burada deyəm və onlara cavab verəm. Deyirlər ki, Kəbə evində imamın dünyaya gəlməsi heç də fəzilət deyil. Niyə? Çünki o zaman Kəbə bütxana idi. Baxın, nauzubillah, üzr istəyirəm. Nə qədər bu insanlar İmam Əleyhissalama qarşı
kinləri var, düşmənçiliyi var ki, İmam Əli əleyhissalamın fəzilətini sual altına aparsınlar deyə Allahın evi Kəbəni də sual altına aparırlar. Təki imam da sual altına geçsin, nauzubillah. Mən məcburam bu sözü burada deməyə. Cavab, Kəbə evi bütxana idi, Kəbə evi Allahın evidir. Bir yerə bütün qoyulması onu hörmətdən salmaz. Məsciddə kiminsə məscidə hörmətsizlik etməsi məscidi hörmətdən salmaz. Allah Teala Quran-Kərimdə Həd surəsində 26-cı ayədə buyurur ki, beyti, mənim evim. Allah Teala Quran-Kərimdə onu öz evi deyir. Siz Allahın evinə, öz evi dediyinə, beyti dediyinə bütxana deyirsiniz. Allahdan qorxmursunuz. 2. Kəbə evi bütxana ola-ola Əbrəhə hücum çəkir, Kəbə evini dağıtmaq istəyir. Allah Teala öz Kəbə evini müdafiə etməkdən ötürü qoşun göndərir. Bu barədə Quran-Kərimdə Fil surəsi var. Əbrəhə qoşun çəkib Kəbəni dağıdanda, ora bütxana deyildi. Həmin bütxana olan Kəbə evini Allah Teala möcüzə ilə quşlar göndərir. Tayran əbabil, əshabul fili, fil əhlini aradan aparır. Allah Teala həmin o evi müdafiə edir. Baxmayaraq ki, orada bütlər var idi. Siz indi deyin, siz çox bilirsiniz, yoxsa Allah Teala bilir. 3. Kəbə evi əgər bütxana idisə, həmin vaxtı fəzilət hesab olunmursa, Peyğəmbər Məkkədə namaz qılanda, hələ hicrətdən qabaq, Qüdsdə namaz qılanda elə durardı ki, Kəbə qabağında dursun və Qüds onun qabağında dursun. Sonra Mədinəyə gələndən sonra Allah Teala əmr eləyir, qibləni Qüdsdən döndər Kəbə evinə. Peyğəmbər Kəbə evi fəth olunmamış, Məkkə şəhəri fəth olunmamışdan qabaq illərlə müsəlmanlarla, təriflədiyiniz sahabələrlə çiyin-çiyinə Peyğəmbərlə o qibləyə namaz qılıb. Həmin qibləmizdə də o zaman bütlər var idi. 300-dən çox büt var idi. İndi siz deyin, Peyğəmbərin namazı bütxanaya tərəf olub, nauzubillah. Sahabələrin namazı bütxanaya tərəf olub, Allahdan qorxmursunuz. Başqa bir sual. Deyirlər ki, nə üçün bu fəzilət əgər çox böyük bir fəzilətsə, nə üçün Peyğəmbər orada dünyaya gəlməmişdir? Allahın işidir. Əhl-i sünnə alimi alusunu dediyinə cavab verirsə, Allah Teala bilir nəyi, harda qərar versin. Bu heç də Peyğəmbər üçün nöqsan deyil. İsa Peyğəmbər atasız dünyaya gəlmişdir. Bizim Peyğəmbər isə atası olmuşdur. Quran-Kərimdə Allah Teala İsa Peyğəmbərin anadan olmağını möcüzə bilir. Amma bizim Peyğəmbərin anadan olmağını möcüzə bilmir. İndi demək istəyirsiniz ki, bizim Peyğəmbər İsa Peyğəmbərdən üstün deyil. Halbuki əqidəmiz budur. Atasız dünyaya gələn İsa Peyğəmbər möcüzə ilə dünyaya gəlib. Allahın ruhundan üfürüb. Amma buna baxmayaraq bizim Peyğəmbər ondan üstündür. Peyğəmbərlərin bir-birindən üstünlüyü belə hesab olunmur. Onu qərar verən Allah Teala'dır. Allah Teala bu nemətin kiməsə verib, başqasına verməyib, o deməkdir ondan o aşağı səviyyədə hesab olunmalıdır. Son, üzr istəyirəm, məcburam, məni dinləyənlərdən, eşidənlərdən. Deyirlər ki, anası orada uşağı dünyaya gətirəndə, ana uşaq dünyaya gətirən zamanı, üzr istəyirəm, qadınlarla bağlı bəzi məsələlər baş verir. Bəs o necə olacaq? Çox sadə. Xanım Məryəm, salamullah əleyhə ilə bağlı Quran nə buyurur bizə? Xanım Məryəm paç qadın idi. Qadınların gördüyünü görmürdü. Əqidəmiz budur. Peyğəmbərlərin qızları, Əhl-i-Beyt imamlarımızın anaları da istisnadır. Bugün də istisna var. Qadınlar var ki, qadınların aylıq başına gələn hadisə, üzr istəyirəm ifadəmə görə, onların başına gəlmir. Sizin narahatçılığı nədir? Narahatçılığınız bunun üçündür ki, Kəbə evindən bağlı nəsə hörmətsizlik olar. Nə üçün möcüzə olduğuna inanmırsınız? Özünüzü inandırmaq istəmirsiniz yoxsa? Ona görə də baxırıq ki, Xanım Məryəm haqqında Quran-Kərim buyurur ki, istisna hallar var. Xanım Məryəm salamullah əleyhə özü Quran-Kərimə əsasən paç qadın idi. Allah Teala qadınlarda olan hadisəni ondan uzaq etmişdi. O cümlədən də xanım Fatimə-i Zəhra salamullah əleyhə ləqəblərindən biri ki, Bətuldur. Bilirsiniz, onun da bir mənası bu mənadadır ki, o qadın digər qadınların gördüyünü görmür. Bütün bunların hamısını danışmaqda məqsədimiz İmam Əleyhisselamın fəzilətini sizlərə çatdırmaq, bunun haqqında düşünmək və bununla fəxr etməkdir ki, bugün bizim birinci imamımız Həzrəti Əleyhisselam Əmir əl-Mömin ağamız Allahın evində, Kəbə evində dünyaya gəlmişdir. Eşidənlər eşitsin, qəbul edənlər qəbul etsin, qəbul etməyənlər də insaflı olsun.